Salam, hər vaxtınız xeyir olsun izləyicilər. Ümumi tarixdə dəyişdirilən mövzulardan bir digəri də Osmanlı dövlətidir ki, burada bəzi hissələr ixtisar olunub, bəziləri isə əlavə olunubdur və o qədər də çətin deyil. Əslində bu izahı dinlədikdən sonra siz asanlıqla bu mövzunu dərk edəcəksiniz. İndi isə mövzu izahına keçsidək və biz hər zaman olduğu kimi mövzular dövlətin yaranmasından əvvəl məhz onların mənşəyi barəsində məlumat veririk ki, qeyd edək ki, bax bu Osmanlılar məhz Oğuz türkləri idilər, Oğuz türklərinin qayıb oyundan idilər və bizə məlumdur ki, Oğuz türkləri daha çox Mərkəzi Asiya bölgəsində yaşayıblar. Lakin bu Oğuz türklərinin qayıb oyuna başçılıq edən Süleyman Şah məhz Səlçuq hökumdarı Alparslanın sərkərdələrindən biri olur və Alparslanın 1071-ci ildəki Malazgirt döyüşündəki qələbəsinə istifadə edərək öz qohumlarından birgə belə desək ki, gəlir məskunlaşırlar Şərqi Anadolu istiqamətində və Süleyman Şahdan sonra artıq bu həmən bu qayıb oyuna, qayıb türklərinə rəhbər eləməyə başlayır oğlu Ərtuğrul bəy. Hansı ki, məhz Ərtuğrulun dövründə Səlçuq İmperiyasının parçalanması nəticəsində meydana gələn Anadolu'da hakimiyyətdə olan Anadolu Səlçuq Sultanlığı ilə yaxın əlaqələr qurulur və həmin bu əlaqələr vasitəsilə onlar Bizansa qarşı mübarizə aparırlar. Hansı ki, bu mübarizə nəticəsində də Ərtuğrul Domanicidir, Söyüdlüdür, İrmənbeyli kimi torpaqları, demək, əraziləri üzərində birləşdirir. Ərtuğruldan sonra hansı ki, həmin bu qayıb oyuna rəhbərlik eləməyə başlayır məhz oğlu Osman bəy. Bunun iki dənə oğlu var, Savcı bəy və Osman bəy. Bizə yenə lazımdır bu Osman bəy. Zaten dövlətin yaranmasının adı ilə Osman bəyin adı ilə bağlıdır. Və qeyd edək ki, Oğuz türklərinin sayının artmasının bir digər səbəbi də məhz 13-cü əsrdə Mərkəzi Asiyada, bir növ desə elə 1206-cı ildə Mərkəzi Asiyada yaranan Çingizin yaratdığı Monqol dövlətinin məhz türkləri sıxışdırması idi ki, həmin bax bu Çingiz xanın təzyiqlərindən canını qurtarmağa çalışan türklər də Anadolu istiqamətində gəlirlər. Və bu da bir növ desək, həmin bax bu qayıb oyunun sayını, qüvvəsini artırır. Və biz qeyd elədik ki, Osman bəyin dövründə də məhz Anadolu Səlçuq Sultanlığı ilə atasının dövründə olduğu kimi münasibətlər davam elətdirilir. Və Anadolu Səlçuq Sultanlığı Bizansa qarşı mübarizədə istifadə edir məhz Oğuzların qayıb oyundan, yəni bax bu Osman bəyin qüvvələrindən və onların mübarizəsində yüksək qiymətləndirir, türklər Qaraca Hisar deyir, hansı ki onların ən məşhur belə deyək də, ziyarət edilən abidələrindən biridir. Qaraca Hisar qalasını verirlər məhz yüksək xidmətlərindən dolayı, hansı ki bax Osman bəyə. Lakin Qazan xanın, bizim Hülakü hökmdarı, Azərbaycan tarixini öyrəndiyimiz Qazan xanın, məhz Anadolu Səlçuq Sultanlığına etdiyi yürüşlər nəticəsində dövlət zəifləməyə başlayır. Və bundan istifadə edən Osman bəy artıq 1302-ci ildən etibarən məhz minarələrdə öz adına xütbələr oxutmağa başlayır. Və bu da onu sübut eləyir ki, deməli Osmanlı dövləti yaranır 1302-ci ildə. Osmanlı dövlətinin ilk paytaxtı olubdur məhz Söyüdlü şəhəri. Söyüd şəhəri deyək, Söyüdlü şəhəri olubdur. Daha sonra Osman bəyin hakimiyyəti dövründə adamın əsas məqsədi olur məhz Bursa şəhərini ələ keçirmək. Bursanı bu şəxs 12 il mühasirədə saxlayır. Lakin elə Bursa şəhərinin mühasirəsi zamanında vəfat edir. Osman bəy vəfat etdikdən sonra yerinə hakimiyyətə gəlir oğlu Orxan Qazi, hansı ki Orxan Qazinin hakimiyyəti dövründə artıq biz bir sıra dəyişikliklərin olması ilə şahid olasıyıq və Bursanın fəthi başa çatdırılır. Bursanın fəthi başa çatdırılandan sonra elə paytaxt köçürülür məhz Söyüdlüdən Bursa şəhərinə. Bursanın fəthi məhz 1326-cı ildə başa çatdırılır ki, Osmanlının məhz Bizansla müharibələri yenə davam edir və 1329-cu ildə aralarında baş verir Maltəpə döyüşü ki, Maltəpə döyüşündə də məhz Orxan Qazi Bizans qüvvələrini ağır bir məğlubiyyətə uğradır. Hansı ki, biz Maltəpə döyüşü ilə elə Malazgirt döyüşünün oxşarlığını verə bilərik ki, Malazgirt döyüşündə məhz yenə Bizans məğlubiyyətə uğramışdı Səlçuqlar tərəfindən. Maltəpə döyüşündə də Osmanlı Bizansa qalib gəlir bu döyüşdə və Anadolu'dan bir dəfəlik qovur. Hansı ki, bu Bizans qüvvələrini və bu Orxan Qazinin ən böyük nailiyyəti hesab olunur. Bundan sonra o 1354-cü ildə Gelibolu qalasını fəth edir. Bizansdan Gelibolu qalasının alınması və Osmanlının bir dəniz dövlətinə çevrilməyinə səbəb olur ki, artıq Osmanlının belə deyək, donanmasının ilk beşiyi hesab olunur İzmit şəhəri. İzmit şəhəri Osmanlı donanmasının mərkəzinə çevrilir və bundan sonra Osmanlı dəniz dövləti adlanmağa başlayır ki, Gelibolu qalasının fəth olunması Osmanlıya imkan yaradır ki, Balkan ölkələrinə doğru istiqamətlənə bilsinlər və Orxan Qazinin dövründən etibarən bir yenilik də qeyd edək ki, bax, ölkə bölünür paşalıqlara və sancaqlara. İlk dəfə hökmdarların adına pullar da kəsilməyə başlayır Orxan Qazinin dövründən etibarən.
İndi birinci Muraddan danışaq ki, birinci Murad Osmanlı tarixində 1362-1389-cu illərdə hakimiyyətdə olmuş. Məhz birinci Murad Osmanlı tarixində ilk dəfə sultan titulu qəbul eləmişdi. Bundan başqa qeyd edə bilərik ki, Muradın ən böyük uğurları Serbiya və Balqarıstan salınması olmuşdur ki, Muradın dövründə 1371-ci ildə 70 minlik Serb qoruşuna çox az bir demək Osmanlı ordusu qalib gəlir. Həmçinin 1389-cu ildəki Kosova döyüşündə də yenə Osmanlı qüvvələri məhz Serb qüvvələrini darmadağın edir. Həmən bu Kosova döyüşündəki qalibiyyətdən sonra 1-ci Murad döyüş meydanında Serb əsgəri tərəfindən xaincəsinə öldürülür və bir də hakimiyyətə gəlir oğlu 1-ci İldırım Bayezid. 1-ci İldırım Bayezidin dövründə biz əsas uğurunu qeyd edə bilərik ki, onun məhz 1396-cı ildə Niqbol döyüşündə hansı ki, birləşmiş Serb, Macar, Çex, ümumilikdə Xaçlı ordusuna qalib gəlməsi, həmçinin bu qalibiyyətdən sonra Osmanlının Balkanlarda mövqeyi daha da güclənmişdi və bu adam əsas diqqətini yönəldir. İndiki İstanbul, o vaxt adı ilə Konstantinopla və bu məqsədlə bağlı bir sıra qalalar istehkamlarda inşa elətdirir. Lakin onun planlarının üstündən bir nəfər xətt çəkir. Onun həmənki dövrdəki rəqibi Əmir Teymur. Əmir Teymurla İldırım Bayezidin müharibə aparmasının bir neçə səbəbi var idi. Hansı ki, Azərbaycan tarixində də biz buna toxunmuşduq. Qara Yusifin İldırım Bayezidə sığınması və s. kimi səbəblər. Lakin əsas səbəb nədir? Əmir Teymur Kiçik Asiyadan keçən ticarət yollarını ələ keçirmək istəyir. Çünki Əmir Teymurun hər zaman məqsədi məhz dövlətin iqtisadi gücünü artırmaq olubdur. O da Kiçik Asiyada ticarət yollarını ələ keçirmək istəyir. Bir növ isə İldırım Bayezidlə mənafələr toqquşur. Əmir Teymur bu döyüşdə məhz qalib gəlir, İldırım Bayezidi əsir götürür bu döyüşdən sonra. Osmanlının ən məşhur hökmdarlarından biri, hətta türk tarixçilərinə görə ən qüdrətli hökmdarı Osmanlının, Fatih Sultan Mehmet. Fatih niyə deyilir? Əvvəl onun nəzərinizi çatdıraq ki, Fatih təxəllüsü almasında səbəb 1453-cü ildə məhz Konstantinopolu fəthələməsi olur. Bu öz yerində İstanbulu fəth edir Fatih Sultan Mehmet. Azərbaycan tarixindən biz nəzər yetirdik ki, hansı ki, Ağqoyunluqla müharibələr aparır. 1461-ci ildə Trabzon imperiyasının süqutu uğradır. Bundan başqa 1461-di, 1472-di, 73-cü illərdə Ağqoyunluqla müharibə aparır. Ağqoyunlu Osmanlı müharibələri ilə bağlı video izahımızla bu karta yerləşdirəcəm. Daxil olub izləyə bilərsiniz. Fatih Sultan Mehmet bundan başqa 1476-cı ildə ölkədə qanunnamə qəbul edir. Fatih Sultan Mehmetin dövründə Bizans imperiyasının süqutu uğradılması və dövlətin ərazilərinin genişləndirilməsi, mərkəzi hakimiyyətin möhkəmləndirilməsi digər Osmanlı sultanları üçün də bir nümunə olur və Osmanlı sultanları məhz Fatih Sultan Mehmetin nümunəsində dövləti idarə eləməyə başlayırlar. Əzizləyicilər, indi isə məhz dərslikləri yeni əlavə olunmuş II. Bayezidlə bağlı məlumat vermək istəyirəm ki, II. Bayezid ümumilikdə Fatih Sultan Mehmetin oğludur. II. Bayezid məhz mömin bir hökmdar olur. Həmçinin bundan başqa qeyd edə bilərik ki, Vəli təxəllüsünü alır. Bu şəxsin dövründə müharibələr o qədər də davam elətdirilmir. Bu da ki, zaten Osmanlı narazılıqla qarşılanır. Və II. Bayezidin dövründə həmçinin Səfəvilər dövləti və Məmlük dövləti ilə yaxşı dostluq münasibətləri saxlayırlar ki, Səfəvilərdə məhz biz Şah İsmail ilə onun münasibətlərinin nə dərəcədə yaxşı formada olduğunu, hətta Səfəviləri məhz dövlət kimi II. Bayezidin dövründə tanıdığını öyrənirik. Lakin onun müharibə apardığı qüvvələr biz qeyd edə bilərik ki, məhz Venesiyalılar olur ki, Venesiyalılar üzərində qələbə qazanır. Həmçinin İspaniyada qovulan İspaniya Habsburglar sülaləsinin qovduğu yəhudilərə də məhz öz ölkəsində sığınacaq verir ki, II. Bayezid oğlu Səlim tərəfindən hakimiyyətdən salınır. İndi biz Yavuz ləqəbi ilə tanınan Səlimdən danışaq ki, bu adamın Yavuz adlanmasında səbəb ata nəslindən olan, ata tərəfindən olan bütün qohumlarının qardaşları da daxil olmaqla qətlə yetirilməsi idi ki, məhz Sultan Səlimin dövründən danışaq. Səlim cəmi 8 il hakimiyyətdə olsa da Osmanlıda ən qısa müddətdə ən çox ərazi ələ keçirən hökmdar kimi tanınır onların tarixində. Məhz Sultan Səlimin dövründə iki əsas rəqib olan Məmlüklərlə, Səfəvilərlə savaşırlar. Məhz Osmanlının qərbində yerləşən Məmlüklərlə apardığı, həmçinin Səfəvilərlə apardığı müharibələr tarixdə öz yerini tapır. Səfəvilərlə 1514-cü il Çaldıran qalibiyyətini deyə bilərik. Məmlüklər üzərində isə Ridaniya qalibiyyətini deyə bilərik. 1517-ci ildəki həmən bu qalibiyyətdən sonra Məmlüklər ümumiyyətlə varlığına son qoyur. Osmanlı sultanları Sultan Səlimin dövründən etibarən bütün müsəlmanların xəlifəsi titullaşmağa başlayırlar. Sultan Səlimdən sonra isə hakimiyyəti devralır məhz Sultan Süleyman Qanuni. Sultan Süleyman Qanuni möhtəşəm 100 il
dövrünü yaşadır Osmanlıya. Məhz Süleyman Qanuni 1520-66-cı illərdə hakimiyyətdə olması. Qeyd edək ki, Sultan Süleymanın dövründə məhz Avropada fətlər davam elətdirilir ki, 1521-ci ildə məhz Belqrad şəhərinin ələ keçirilməsi, 1526-cı ildə isə Moxaç döyüşündə məhz qalib gəlməsi Süleymanın şanına şan qatır və Moxaç döyüşündə o Turan taktikasından istifadə edərək öz rəqiblərinə qalib gəlir. Bu arada qeyd edeyim ki, Sultan Süleyman Qanuni ömrünün böyük bir hissəsində məhz Səfəvilər üzərinə həyata keçirdiyi yürüşlər ilə yadda qalır ki, Osmanlı Səfəvi müharibələri ilə bağlı ətraflı məlumat əldə etmək üçün burada yerləşdirəcəyim karta daxil olub video izahlarımızı dinləyə bilərsiniz. 529-cu ilə əhatə edir bu tarix, lakin Viyananın bu birinci müasirəsi qeyd edilir ki, daha sonra da Viyana üzərinə yürüş eləyəcək Osmanlılar. Birinci müasirəsi uğursuz olur. Əlverişsiz hava şəraiti həmçinin artıq Osmanlının təchizatının zəifləməsi səbəbindən məhz uğursuz olur. Süleyman bu hadisədən sonra 1533-cü ildə Avstriya ilə müqavilə imzalamaq məcburiyyətində qalır. Avstriya ilə müqavilə imzaladıqdan sonra artıq şərqə doğru yönəlir. Biz dedik ki, o Səfəvilərlə mübarizə aparır. 1535-ci ildə Həmədan döyüşü baş verir. Bax, bu yenə əlavə olunubdur. Bunu xüsusilə nəzərinizə çatdırım. Həmən bu Həmədan döyüşündə Səfəvilər məhz Osmanlı ordusu üzərində möhtəşəm bir qələbə qazanır bu öz yerində. Bundan başqa o yenə Avropa istiqamətinə yönəlir və Avropada müharibələrini davam elətdirir ki, elə eyni ildə 1535-ci ildə məhz Fransa ilə bir müqavilə imzalayır ki, biz buna əvvəl kapitulyasiya deyirdik. Həmən bu Fransa ilə imzalanan müqavilə məhz Avstriyanı, müqəddəs Romanı, İspaniyanı idarə edən Habsburglar sülaləsinə qarşı idi ki, 1541-ci ildə isə məhz İspaniya öz müttəfiqi olan Avstriyaya qarşı mübarizə aparan Süleymana qarşı Əlcəzairə doğru yürüş eləyir, lakin Əlcəzairə doğru etdiyi bu yürüş uğursuzluqla nəticələnir İspanlar üçün. Belə ki, qasırğa nəticəsində İspan gəmilərinin bir hissəsi batır, bir hissəsi də Osmanlı dənizçiləri tərəfindən batırılır və Fransaya imkan yaradır, hansı ki, məhz Korsika adasını işğal eləməyə. Bundan başqa qeyd edilir ki, məhz Süleyman hakimiyyət dövründə Aralıq dənizində və Hind okeanında xeyli ərazilər ələ keçirdilir və Süleyman Şimali Afrikada da torpaqlar ələ keçirdilir. 1566-cı ildə Zigetvar qalasının mühasirəsi zamanı Süleyman artıq çox yaşlıydı və bu qalanın mühasirəsi zamanı vəfat edir. Osmanlı əsgərləri qalanı ələ keçirdikdən sonra yerlə yeşdan eləyir Süleymanın ölüm xəbərinə görə. Sultan Süleymandan sonra biz danışırıq 1566-1574-cü illərdə hakimiyyətdə olan 2-ci Səlimdən ki, 2-ci Səlimin dövründə İndoneziya müsəlmanlarının xahişi ilə Portuqaliya ilə müharibə aparılır. 1569-cu ildə Portuqallar üzərində demək qalib gəlirlər və 1571-ci ildə isə Kipir adasını məhz Osmanlı öz torpaqlarına birləşdirir. Osmanlının bax bu dövrdəki hökmdarları barəsində məlumat verdik. İndi isə Cənubi Osmanlı dövlətinin idarəçi sistemi barəsində sizə məlumat verim ki, dövlətin başında qeyri-məhdud hakimiyyətə malik olan sultan dayanırdı ki, ilk sultan titulunu biz dedik Murad qəbul elədi. Həmçinin Orxan Qazinin dövründən etibarən ölkə paşalıqlara və sancaqlara bölünürdü. Həmin o paşalıqlar və sancaqlar da birbaşa mərkəzi hakimiyyətə tabe edilər. Dövlətdə məhz sultanın ən yaxın köməkçisi dövlət işlərinin aparılmasında böyük önəmi olan baş vəzir idi ki, baş vəzir sultanın möhürdarı hesab olunurdu və dövlətdə maliyyə işlərinə baxan şəxs dəftərdar idi. Yəni, digər türk müsəlman dövlətlərindən fərqli olaraq burada maliyyə işlərinə baxırdı dəftərdar. Ən böyük fərqi budur Azərbaycan dövlətləri ilə Osmanlının. Bundan əlavə olaraq qeyd edə bilər ki, ölkədə divan fəaliyyət göstərir. Divan Azərbaycan dövlətlərində olduğu üçün burada da sadəcə məsləhətçidir. Yəni, qanun verə bilməz, qanunu bir nəfər verir, o da ölkənin başında dayanan şəxs. Yəni, feodal monarxiya dövləti bu, Osmanlı, Dehli Sultanlığı, Moğol olduğu üçün bu da feodal monarxiya dövlətidir Osmanlıda. Qoşun iki hissəyə bölünürdü. Var idi akıncılar, var idi yeniçərilər. Akıncılar hansı ki, atlı dəstələr idilər və yeniçərilər isə məhz xristiyan uşaqlardan toplanıb sonradan sarayda yetişdirilən piyada qoşun növü idi yeniçərilər. Yeniçərilər sonradan biz görəcəyik ki, Osmanlı tarixində başına bəla olur Osmanlı sultanlarının. Həmçinin ölkədə əhali iki hissəyə bölünürdü. Var idi idarə edənlər, var idi idarə olunanlar. Osmanlı tarixi ilə bağlı yenilikləri, həmçinin hökmdarların tədbirləri ilə bağlı olan məlumatları sizin nəzərinizə çatdırmağa çalışdım. Ümidvaram ki, mövzunun izahı aydın və anlaşılıqlı olmuşdur. Siz də bütün növ mövzu izahları ilə tanış olmaq və 2024-cü il qəbul imtihanına 100% hazırlaşmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Ən əsası özünüzə yaxşı baxın, növbəti video izahlarda görüşəndək, sağ olun, salamat qalın.